Sizə çatdıracağıq. Xətayda ağaçları kəsiblər yerinə, deməli, tikintiyə başlayıblar. Bakının Xətay rayonu Məhəmməd Hadi küçəsi 70 ünvanında ağaclar kəsilərək ərazidən daşınıb. Bu barədə Sputnik Azərbaycan məlumat yayıb. Sakinlərin sözlərinə görə gecə saat 02:45 radələrində sözü gedən ünvanda yaşıllıq ərazi hasarlanıb. Orada bir neçə ağac kəsilib, daha sonra ərazi hasara alınaraq tikinti işləri aparmaq üçün oraya tikinti materialları daşınıb. Problemlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova bildirib ki, hazırda Nazirliyin əməkdaşları tərəfindən ərazidə araşdırma aparılır. İlkin araşdırma zamanı 5 ağacın kökündən çıxarılması təsdiq edilib. Ağaclar kökündən çıxarıldığı üçün onların növünü müəyyən etmək mümkün olmayıb. Ağacların çıxaran şəxs və ya şəxslərin kimliyini müəyyənləşdirməsi barədə araşdırmalar davam etdirilir. Digər şəkillərdən də versək çox yaxşı olardı. Və mənə ümumiyyətlə çox maraqlıdır. Bu Xətayın icra başçısı deyilənə görə Qarabağ müharibəsinin iştirakçısıdır, ya qazisidir. Amma o vaxtları təxminən 2 il öncə mən Gəncə prospektində bir deməli görüntü çəkmişdim. Şəhid Şeyran Şeyranov, deməli onun adına olan bulaq çox bərbad bir vəziyyətdədir. Çox belə deyək, natəmiz və çox bərbad idi. Mən onu çəkdim, ictimailəşdirdim. İcra hakimiyyəti ona çox rahat bir çıxış yolu tapdı. Gəldilər o bulağın üstündəki lövhə var, xatirə lövhəsi ki, bu filan kəsə həsr olunur və s. Həmin o lövhəni sökdülər ki, bilinməsin ki, şəhid bulağıdır və o bulaq da sonra dağıldı, çıxdı, getdi. Ümumiyyətlə, bax, mənə sonra da deyəsən orada Pənah İmanov adlı bir şöbə müdürü var, onunla da hətta əlaqə saxlamışdı. Mənə maraqlıdır ki, həmin o Pənah İmanovun oğlu şəhid olsa və yaxud da icra başçısının oğlu şəhid olsaydı, ki inşallah, o mənada inşallah ki ən uca zirvədir, mən yəni, o həmin ən uca zirvəni arzu eləyirəm bütün məmur övladlarına. Eynisini eləyərdim, məsələ həmin o oğlunun adı yazılan lövhənin aşağısında zibillik olan bir yeri görsəydi, nə hisslər yaşayardı, gəl bu lövhəni çıxardım, atardımı. Mən həqiqətən də düşünürəm ki, ümumiyyətlə, həqiqətən şəhidlik ən uca zirvədir və bu ən uca zirvəni bizim məmurlar haqq eləyirlər. Yəni onların hər birinə, bu uca övladlarına bu uca zirvəni arzu eləyirəm. Mən düşünürəm ki, bizim xalqımız çox qədir bilən xalqdır və necə ki digər şəhid ailələrinə qarşı hər kəs məmurlardan savayı sayğı ilə yanaşır. Mən elə gəlir ki, xalqımız onlara çox sayğı ilə yanaşar. Şəhid atası kimi məsələn bütün icra başçılarına, onların o ətrafında insanların gününü qar eləyən adamlara. Yəni o baxımdan bir daha deyirəm, Xətay rayonu mənim nəzərimdə dəfələrlə icra başçısı qazidir, veterandır filandır, onun o qaziliyi heç kimə lazım deyil, şəhidə qoyduğu hörmətdən gedir söhbət. İndi 5-10 şəhid ailəsini tapıb danışdıracaqlar intiqamın əleyhinə ki, yox, bizə yaxşı baxır, hər şey əladır. Buradan da şəhid ailələrinə səslənirəm, 5-inizin 3-ünüzün problemini həll eləyirlər, qalanlarınıza sonra belə deyək, heç nə eləmirlər və yadınıza saxlayın, sizin üzərinizdən digər o onların da övladı şəhid olub, o digər şəhid ailələrinin haqqı yeyilir, xəbəriniz olsun. Yəni xüsusən bunu şəhid ailələrinə, şəhid analarına deyirəm, mən dəfələrlə görmüşəm, ortalıqda bir 50-100 civarında, bir 50 deyək şəhid anası var ki, onları çox cəmiyyət kifayət qədər yaxşı tanıyır, yəni zahirən üz olaraq tanıyırlar və onlar da o tədbirlərə əsasən onlar dəvət alırlar. Bax, xüsusən onlara müraciət edirəm ki, sizin vasitənizlə hansısa məmur, hansısa bir obyekt sahibi filan özünü sanki qoruyur. Hə, 3 şəhid anasına baxıram, amma 15-inin də haqqını yeyirsən, burnundan gəlsin. Bax, belə.